Salam, Misiya TV-də xoş gördük. 19 may bu saatı olan xəbər buraxılışını təqdim edirik. Türkiyə-Azərbaycan münasibətləri iki ölkə arasında olan əlaqələrdən daha yüksək səviyyədədir və spesifik xüsusiyyətə malikdir. Bunu reporta ekskluziv müsahibəsində Türkiyənin Azərbaycandakı yeni fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçı deyib. Səfir qeyd edib ki, Türkiyə ilə Azərbaycan arasındakı münasibətlər qardaşlıq üzərində qurulub. Bu baxımdan münasibətlərimizi qarşılıqlı mənfəət götürmək üçün qurulan əlaqələr kontekstində qiymətləndirmək mümkün deyil. Qardaşların bir-biri ilə münasibətləri yaxşı və pis günlərdə eyni olur və dəyişmir. Pis günlərdə daha çox şeyə ehtiyac var və o zaman həqiqət ortaya çıxır. Bu baxımdan Türkiyə ilə Azərbaycan arasındakı dostluq sağlam, möhkəm və sarsılmaz dərəcədə güclüdür. İki ölkənin yaxın tarixi buna şahiddir. Anadolu'nun düşmən hücumlarından qorunmasında, yenədək hər cəbhədə olduğu kimi Çanaqqalada da şəhid olan Azərbaycanlı qardaşlarımız var. Eyni ilə Anadolu'nun igid oğulları Qafqaz İslam ordusunun tərkibində Azərbaycanın bolşevik istilasına qarşı döyüşmək üçün gəldilər və Quba, Gəncə və Bakıda şəhid oldular. Ancaq ata-baba yurtlarını düşmənə təslim etmədilər. Münasibətimizin xəmiri Anadolu və Qafqazda axan qardaşlarımızın qanı ilə yenidən yoğrulubdur. Buna görə də güclü və möhkəmdir. Cahid Baxçının sözlərinə görə Azərbaycanla Türkiyə arasındakı münasibətlər hər sahədə inkişaf edib və sürətlə inkişaf edir. İki ölkə arasındakı əlaqələrin möhkəmləndirilməsinə yönəlmiş onlarla iki tərəfli müqavilələr imzalanıb. Əlaqələrimiz hərbi sahədən sənayeyə, kənd təsərrüfatından təhsilə qədər yüksək səviyyədə irəliləyir. Xüsusilə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Azərbaycan Prezidenti İlham Əliyev arasındakı münasibətlər iki dövlət başçısı arasındakı münasibətlər deyil, bu dostluq münasibətidir. Onların möhkəm siyasi iradəsi və yaxın dostluğu münasibətlərimizə böyük təkan verir. Rusiya Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı çərçivəsində sərhəddəki vəziyyətin həllində Bakı və İrəvana yardım göstərməyi təklif edib və Ermənistan-Azərbaycan Delimitasiya və Demarkasiya Komissiyası yaradılması təşəbbüsü ilə çıxış edib. Bu barədə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov Tacikistanlı həmkarı Sirojiddin Mühriddin ilə danışıqların ardından açıqlayıb. Dünən qeyri-rəsmi olaraq Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Xarici İşlər Nazirlərinin işinə başladıq. Erməni həmkarlarımızın xahişinə baxdıq və bu tələbə uyğun olaraq İrəvanla Bakı arasındakı münasibətləri vəziyyəti müzakirə etdik. Tərəflərlə ilkin razılaşmaya əsasən sərhəddin delimitasiyası və demarkasiyası üçün Rusiya ortaq Ermənistan-Azərbaycan komissiyası yaratmağı təklif edib və bu komissiyada tərəflərin istəyinə uyğun olaraq Moskva ya məsləhətçi ya da vasitəçi kimi iştirak edə bilər, deyə Lavrov bildirib. Ağdamın işğaldan azad edilmiş cinli kəndi ərazisində narkotik tərkibli maddələrin əkin sahəsi aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə Ağdam rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayon ərazisində əməliyyat, axtarış, nəzarət, profilaksiki tədbirlər davam etdirilir. Keçirilən tədbirlərlə rayonun işğaldan azad edilmiş cinli kəndi ərazisində yabanı halda bitmiş narkotik tərkibli bitkilər aşkarlanıb. Polis əməkdaşları tərəfindən ümumi çəkisi 800 kg olan 1200 ədəd çətənə kolunun kökündən çıxarılaraq yandırılması təmin edilib. Niderlandın Rotterdam şəhərində Avroviziya 2021 mahnı müsahibəsinin birinci yarım finalında səs vermə keçirilib. Səs vermənin nəticələrinə əsasən Azərbaycan final yarışmasına vəsiqə qazanıb. Final mərhələsində həmçinin Norveç, İsrail, Rusiya, Malta, Litva, Kipr, İsveç, Belçika və Ukraynanın da iştirakçıları çıxış edəcək. Qeyd edək ki, müsabiqədə ölkəmizi təmsil edən Samirə Əfəndi birinci yarım final mərhələsində səhnəyə 14-cü çıxaraq Mata Hari mahnısını ifa edib. Xatırladaq ki, müsabiqənin ikinci yarım finalı mayın 20-sində, final yarışması isə mayın 22-sində keçiriləcək. Azərbaycanda son sutkada koronavirus əleyhinə 35.914 vaksin vurulub. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə bir gündə birinci mərhələ üzrə vaksinasiya olunanların sayı 10.727, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı isə 25.187 nəfərdir. Ölkədə vurulan vaksinlərin ümumi sayı 1.834.657, birinci mərhələ üzrə vaksinasiya olunanların ümumi sayı 1.042.781, ikinci mərhələ üzrə vaksinasiya olunanların sayı isə 791.876 vaksin təşkil edir. Bu saata olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun. Görüşərik.